Doktor Kazımı, mənim bura gəlməyimdə bu ayın 17-si May 2019-cu il sizin bu şəfa ocağına gəldim ki, xeyir dua verəm, Allah xeyir duası. Çox sağ ol, çox sağ ol. Birinci, xəstələri inşallah tez sağaldasam. Xalqımızda dərd var, dərman da var. Amin inşallah, şəfa verəm. Dərd bizdən, dərman sizdən. Ona görə Allah əllərimə qüvvət versin, əllərindən mən şəxsən özüm öpürəm, şəfalı əllərindən. Sağ ol, əllərindən. Tamam, mən də siz öpürəm. Çünki neçə milyonlarla insanlara siz şəfa verirsiniz. Çox sağ ol. Bura xeyirli uğurlu olsun, başda siz can sağlığı olmağa. Çox sağ ol, demək. Xoş İnşallah gəl. Tehrana gedək. İnşallah, Tehrana. Tehrana balaların toyuna. İnşallah, inşallah. Kəbizə gedərik inşallah. İnşallah, Kanadiya aparlarım. Qardaşın adı nə idi sizin? Bahadur, Bəhram. Bəhram. Hə, Bəhram. O biri Bahadur. Bahadur. Bəli. Bəhram, Bahadur. Behnam, bəli. Behnam. Üç qardaşıq. Hə. Allah canı sağ olun. Onda Behnam sizin ulu baboz olub da, yəni. Bəli, bəli. O dədə olub. Bəli, qolaqlı. O Behnamı götürmüşsünüz.